Doğruluq yoxsa cəsarət? Cəsarət. Biz için 10 dənə bundan verəsin. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Doğruluq yoxsa cəsarət? Cəsarət. 10 dənə jemilər. Yes! 8, 9, 10. Ayağı bir su tutun. Sən, ne? Doğruluq. Nə vaxt yana danışmışsan? Çoxdan ləliyəsi, süt qulaqla sözləmişəm, valla həvəsiz. Sənə. Bizim Çin oynar. Yetirdi mi? 5 dən. Cəsarət. Oynamaq istəmirəm. Ay, nə deməliyəm? Ona sən deyirəm ələsən. Oynasın. Dur. Ona görsənə deməlidir. Deməliyəm. Mən utandım yet. Cəsarət. 5 dəfə anqır.